Hər vaxtın xeyir Azərbaycan, həmin vaxtınız xeyir olsun. Həmin vaxt efirdədir Space televiziyasında, bu gündə gəlmişik. Burada olan tanınmışlarla bərabər İbrahim və Günel həmin vaxtı sizə təqdim edir. Xoş gördük Günel. Xoş gördük İbrahim, həmin vaxtın xeyir olsun vətən, həmin vaxtın xeyir olsun Azərbaycan. Xoş gördük dəyərlərimiz, spacekçilər, əziz tamaşaçılarımız sizi cani könüldən, ürəkdən salamlayırıq. Xoş gördük hər birinizi. Bəli, Ramazan ayını yaşayırıq, tutduğunuz oruçlar, qıldığınız namazlar inşallah Allah dərgahında qəbul olsun. DJ Pərvin Musa, xoş gördük səni də. Bugün biz danışırıq, yenə faktlara söykənərəkdən danışacağıq. Burada olan rəsimlərimiz də olacaq, şəkillər də olacaq, onlara da fikirlər bildirəcəklər. Prodüser və müğənni münasibətlərindən danışacaq. Bir vaxtlar çox gündəmdə olan prodüserlər, bir vaxtlar çox gündəmdə olan qalmaqallar, müğənni prodüser qalmaqalları niyə indi yoxdur, niyə sən giyib? Və ümumiyyətlə, bəzilərində niyə prodüser yoxdur və yaxud hansı müğənnilər prodüserdən kimi istifadə edirlər? Bir də görsən, səhv salırlar prodüserdür, prodüserin vəzifələrini hər kəs bilir, bilməyənlər yanında onu disk daşıyan kimi daşıyırlar. Və niyə məşhur bildiyimiz o sima prodüserlər var idi ki, artıq çox görmürük və bir çox müğənnilərin yanında kiminsi qıraqda saç düzümü eləyir, nə bilim, nə inir, gəlir yanında mahnısını verir prodüser olaraq. Bir-birinin qonşusudur, bir-birinin dostudur, uşaqlı baxça yoldaşıdır, məktəb yoldaşıdır, gəlir bir də görsək yanında prodüserdir. Uşağının müəlliməsidir, deyir elə, gəl axşamlarda yanında prodüser işlə. Çoxsunda, yəni əsl prodüser sənətini bilən insanlar təşdiş müğənnilərin yanındadır. Nəyə görə bu belədir? Nəfəs, xoş gördük. Tanınmış prodüser Anar Mədətov. Xoş gəlmişsiniz. Bir vaxtların ən məşhur prodüseri, qalmaqalları yerində, sözü yerində, işi də öz yerində olan Təranə Səmədova. Xoş gördük. Dəyərli və sevimli müğənnimiz, hər kəsin sevimlisi Elçin Seynov. Xoş gəlmişsiniz. Hazırıq. Başlaya bilərik. Başlaya bilərik. Anar Məmnə deyirsiniz, başlayırıq. Başlayaq. Təranə Səmədova, hər kəs çox danışıb bu son vaxtlar. Sənin səsin üçün darıxmışıq. Necəsən? Yaxşıyam, çox sağ olun, təşəkkür edirəm. Sizi gördüm, bax, yaxşı oldum, qonaqları gördüm, yaxşı oldum. Təranə, nə baş verir ümumiyyətlə bu sənətdə ki, artıq heç kəs bilmirəm, prodüserə inamsızlıqdır deyə artıq prodüserlərlə işləmirlər. Hərə öz işini aparır. Durğunluq var və mən Təranə xama verilişi öncəsi yaxınlaşdım. Təranə xam, işləmirsiniz deyəsən, hansısa bir müğənni ilə dedi, yox, dedi, niyə dedi, verilişdə deyəcəm. Buyurun, bu meydan, bu şeytan. Bu da siz. Hal-hazırda işləmirəm. Bu sualı mən son vaxtlar çox insanlar verir. Açıqı təkliflər gəlir. Mən adətən sıfırdan hansısa müğənniləri qaldırıb populyaraşdırmışam deyə, yenə də elə sıfırdan başlayan müğənnilər gəlirlər ki, sizlə işləyək. Biz hər dəfə nəsə məni qan etmir. Ya deyək ki, ya istedadı qan etmir, ya görəm istedadı var, maddiyyatı yoxdur. Və yaxud görəm ki, nəsə məqsədi sənətlə popülarlıq qazanmaq deyil. Məsələn, xanım müğənnilər olub ki, mənə yığıblar son vaxtlarda bir neçə adlarını çəkmək istəmirəm. Görəm, niyyətləri başqa şeydir. Mənim də başıma gələn şeylərdən sonra. Niyyət nə olar? Niyyət, məsələn, görəm ki, mən görəsən, bir mahnı çıxardan sonra özümə sponsor tapa bilərəm, falan eləyə bilərəm. Mən o qədər bu cəmiyyədən belə, loru dindirilsə, çirginmişəm ki, sadəcə olaraq belə kənaraşdırıram, belə səliqəli uzaq oluram. Yəni, indiyənə qədər özüm üçün qazandığım reklamdan faydalanıb, Instagram üzərindən, yəni isə o reklamlardan qazandığımla hələ ki kifayətlənirəm. Çünki özü, sözü, şəxsiyyəti məni qanə edən bir sənətçi olsa, həqiqətən də işləyərəm. Anar müəllim, pulu olan müğənni ilə işləyirsiniz, yoxsa olmayam? Olmalıdır müğənni, yoxsa prodüser özü sərmayə yatırmalıdır müğənniyə? Prodüserlar içində birinci yerdə elə anardır ki, o qədər sərmayə yatırıb ki zamanında. Bilirsiniz, yəni əslində elə olmalıdır, sərmayə yatırmaq lazımdır. Sadəcə bizim qanunvericiliyinə o sərmayəni verirsən, o ala bilməyəsin. Yəni bizim qanunvericiliyidə o yoxdur. Bilirsiniz, onu izah edeyim, bilirsiniz nəyə görə yoxdur. Tutam, müğənni ilə işləyirsən, məsəl üçün sıfırdan götürüb, sırf müğənni olur popülər. Və sabah məhkəmə gedən zaman sən göstərirsən ki, mən bu müğənniyə, məsəl üçün, 100-200 min pul qoymuşam. Mən 10 manat qoymuşam, heç böyük pullardan danışmayaq. 10 manat pul qoymuşam. Biz siz nəyə görə böyük pulla? Televizyonun arxasında baxanlar deyir, ə, gör, nətər böyük-böyük danışır. Bizdə var mentalitetdə elə bir şey. 10 manat pul qoyursunuz və sonra deyirsiniz ki, bu 10 manatı mənə qaytarsın. Nə inirlər?
Deyir ki, mən heç yerdə o işləmirəm. Məsəl üçün, müğənni deyir. Yəni, sən düşüb vergilərlə bütün gün onun toylarına baxmayasın ki. Və orada göstərəndə ki, mənim ailəm var, valideynlərim var, qardaşım var. Heç bu pul mənə çatmır. Deməli, sən bu 10 manatı, yəni 10 manatı görmürsün. İstəməyə dəymir. Əslində orada. Nəfəsin prodüser üçün kimdir? Əslində prodüser baxışı çıxışı. İşi gördü. Bəli. O artıq işi gördü. Nəfəs prodüserin kimdir? Mən də salamlayıram. Hoş gördük sən. Qonaqlarımızı da, bizə baxanları da. Mənim prodüserim Rövşəndir. Kimdir o? Yəni, səndən başqa kimlənsə çalışıb? Məndən başqa, hə, digər müğənnilərlə olubdur. Vaxt elə ki, filan kəsdən çalışmaq. Digər müğənnilərlə olubdur. Yəni, bu işi bilən adamdır. Təbii ki, bilir. Bildiyi üçün də mənim yanımdadır. Nəfəs prodüser kimi özür istəyir, nə işlər görüb sizin üçün? Məsələn, indi hal-hazırda, yəni bizim bundan sonraki işlərimizdə... Təzə başlamışsınız ki? Təzə deyəndə ki, hə də, yəni xeyli müddət də sayılmaz. Amma mən prodüserim olsa belə, çox şeydə düşünürəm ki, özüm qərar verim, özüm eləyim, prodüserim də mənə dəstək olsun. Onda sənə prodüser lazımdır. Yox, mənim yanımda... Bilirsiniz, o qərar ki, özüm deyim, özüm eləyim. Prodüser kimdir bəs onda? Mən bir dənə deyim də, mənə dəstək olandı. Anar, bugünlərdə... Prodüser istehsalçı kimi, mən özür istəyirəm bir dəyək. Bu mənim popülardır, məsəl üçün, insan popülardır. Düzdür, amma Anar Mədətovla birgə iş birliyi var, düzdür. Amma o müğənninin işi deyil oturub fikirləşsin. Sənin işindir müğənniyə layihəni qoymaq qabağına ki... Bunu hazırlayalım. Gəlin bunu fikirləşək. Çünki müğənninin bilirsiniz nətər lazım. Müğənni sırf ulduz, gənc, popülər olmayan, star, megastar. Onun işi rahatçılıqdır. O gəlib girməlidir studiyama, hansını oxumalıdır. Məsəl üçün, biz toylardan pulumuzu qazanırıq, ondan utanmalı deyilik. Çünki toyda böyük bir məktəbdir, toyun gəlib oxumalıdır. Qanaranın alıb rahat səhər yığmalıdır ki, biz çəkilişdə haradayıq. Elə bir şey, elə bir həyat yaşamalıdır ki, çünki bunun ailəsi var, balaları var. Yəni, o sırf o gücün, hər bir şeyin diqqətin onlara yönətsin ki, yəni mənim işlərimə yönəldən komandam. Bəli, yönəldən. Mən başa düşürəm, Anar Bey, amma mən özüm... Dinləmədiyim, istəmədiyim bir mahnını mən prodüser desə bunu oxumaram. Son qərarı verirsən onsuz. Amma işini aparan Rövşən olmalı. Amma yəni prodüserin zövqü öncə görməyi, yəni mənə gəl müğənnini üstələməlidir. Əgər prodüser, məsələn, gedib deyir ki, bu mahnı, mən bilirəm də işləmişəm, məndən getmir söhbət, prodüserdən gedir. Tərənə xam olmayıb, məncə sizə rələt... Mən heç vaxt heç bir müğənni məcbur bu mahnı oxumalısan eləməmişəm. Yəni birlikdə, çünki o mahnının müğənni doymaya bilər. Max Fadiyev olub, Max Fadiyev. Onu Max Fadiyev eləyir. O da indi yox. Anar bəyin dilindən elə çıxdı ki, prodüser hər şey eləməlidir, amma müğənni sadəcə hə olar. Əgər mən zəng eləyirəm bir prodüsera. Bir toya müğənnini danışıramsa, qiymətini danışanda və yaxud da bir çəkilişə dəvət edirəmsə, vaxtını təyin edəndə, əgər o mənə deyəcəksə ki, bir dənə zəng eləyim, icazə alım, o artıq prodüser deyil. O artıq köməkçidir. Elçin Seynov. O artıq, yəni mən bizim Rovik'i çox istəyirəm, Rövşəni. Mən sözüm Rövşənə deyil. Bir çox bu camiyada olan müğənnilərlə işləyən adı prodüser olub, amma prodüserliyi bacarmayan köməkçilərədir. Rostu, mənim xəsiyyətim belədir ki, hər şeyi dinləyirəm, hər şeyi qulaq asıram. Sonda qərarı özümü. Sonda yenə qərarı özümü deyirəm. Elçin Seynov. Mənim müğənni ilə bu prodüser arasında müqavilə olmalıdır. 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 Kim müğənni deməsin ki, burada seçimi mən edirəm, burada var. Bizdə bilirsiniz, əksəriyyəti bir var kişi sözü. Bir də əgər kimdənsə narahatsansa, sən kontrakt eləyə bilərsən. Amma yenə də kontraktın o bizi tərəfini göstərirəm. Yəni, müğənni ilə sən çalışanda, onun vergisini də verəndə və bu kontraktı sabah məhkəməyə təqdim eləyəndə, yenə də prodüser heç nə olub. Mən müqavilə söhbətinə görə ayrıldığım ifaçılar olub. Kim məsələn? Heç nə olubmur. Qrup olub. İndi hal-hazır ümumiyyətli fəaliyyət göstərmirlər. Şarım qrupuydu, Ophelia Florin. Mən onlara dedim ki, biz müqaviləmizi bağlayaq. Müqavilə söhbətinə gəlib çatanda onlar məndən qaçdılar. Nə şərtlər var idi ki, Tərənə xanım onlar getmədilər o müqaviləyə? Şərtlər normal şərtlər idi. Yəni, deyək ki, qoyduğumuz müəyyən vaxt ərzində mən öz funksiyalarımı yerinə yetirməliyəm. İstər maddiyyatı yatırmaq barədə, istər proyektlər eləmək barədə. Onlar mən dediyim yerlərə getmədilər. Mənim xəbərim olmadan gedib haradasa oxumamalıdırlar. Tərənə xanım, sözünüzə qüvvət bir söz demək istəyirəm, Tərənə xanım. Elçin də burada, deyərdən danışdıraq. Məndən əvvəl, Rövşəndən əvvəl
mən prodüserimdən əvvəl başqa bir insanlar var idi ki, müqavilə əsnasında mənlə prodüser kimi işləmək istəyirdilər. Mən qəbul eləmədim. Niyə? Çünki mənə dedi ki, mənlə istədiyim yerə gedəcəksən, mənlə istədiyim şey eləyəcəksən. İstədiyim şey eləyəcəksən nə dair? Yəni, mən nə desəm... Anlar mənim, elə şeylər var. Məşhur prodüseriydi o. O, biz siz nədir? Ət məhsuludur. Biz səslənməsin. Yox, biz siz nəyə? İş barəsində təbii ki, mən danışıram. Yəni, yozulmasın burada. Sadəcə mənə dedi ki, istədiyim yerə geləcəksən, istədiyim şey eləyəcəksən, istədiyim şey giyinəcəksən. Yəni, mənim sözümə oturacaqsan. Amma mən bu yaşıma kimi heç kimin sözünə oturmamışam deyə, sırf işimə görə də prodüser sözünə oturub dura bilmərəm. Elçin Hüseynov, anarın sözü ilə nə qədər oturub dura bilirsən? Anarın sözü ilə deyən... Mikrofon yaxın tut. Anarın məsləhəti ilə... Məsləhətlərin. İş prosesində də. Artıq bir ildir ki, anarla bir yerdə çalışırıq. Bir il olacaq. Və bu bir il ərzində də inşallah ki, dünən hazır oldu. Dördüncü bir mahnımız, bir gözəl bir işimizi işıqlandıracaq. Və bu dörd işimiz də uğurlu alınıb və gözəl alınıb. Və qaldı ki, Anar özü qeyd elədi, hərənin öz işi var. Müğənninin müğənni işi var, prodüserin prodüser, musiqiçinin musiqiçi, hər kəsənin öz bir işi var kollektivdə. Bilirsiniz, bəzən insanlar, müğənnilər var ki, qarışığa salırlar. Ailə problemlərin də prodüserə deyirlər ki, bu həll eləməlidir. Öz ailəsi ilə, yoldaşı ilə nəsə problemin var, prodüser də qatır, onun evinin içinə girir. Bu dərəcədə olmaz. Bilirsiniz, mən Anarla bir il ərzində bizim ancaq iş barəsi, dost ama illərdir biz dostluq eləyirik, illərdir heç. Anarı bəzi müğənnilər tanımırdı, mən Anarı illər öncə tanıyıram, amma dostluğumuz öz yerində. Amma iş işdir. Mənim musiqilərim olsun, ansamblinin bütün nə işi var olar olsun, nə toylar olsun, konsert, çəkilişlər, hamısı Anarın dedikləridir. Yəni, bu qayda belə işləyəcəksənsə, bu işin alınacaq. Amma qaldı ki, başqa-başqa şeylər, o rəhmətli Nəsibə xanım demişkən, qondarmalar ortalığa çıxanda, əlbəttə ki, orada həm, necə deyək, o pərdə aradan götürülür, həm, necə deyim, iş artıq hər bir tərəfə gedir, pozulur. Hörmət olur. Əlbəttə, birinci bir və hörmətin olmalıdır. Tərənə Səmədovan sıfırdan qaldırdığı indi məşhur olan müğənnilər kimdir? Sıfırdan qaldırdığım. İndi hal-hazırda üzdədir. Hal-hazırda ilk işlədiyim müğənni Günel Əlikbərov olubdur. Həmin o klipin müəllifi də mən olmuşam, rəhməti Şahin Zəkizadə. Pişik müəllifi də siz sizə. Mən demişdim ki, o vaxt Günelin səsini çox bənzədirdilər Aygün Kazımovan səsinə və Günel kimi tanıyan yox idi, ona Günel deyirdilər hətta. Mən sizə danışıram təxminən 2003-2004-cü illəri. O illərdə biz Şahin Zəkizadə ilə məsləhətləşdik ki, elə bir klip çəkək ki, o klipdən sonra yadda qalsın. Yadında da, hə, orada pişiyə çevrilən qız desinlər. Demirdim ki, pişik və illərlə də pişik Günel qalsın. Yəni, davamında deməli, yaxşı uğurlu işlər görmədik, elə pişik Günel olaraq qaldı. Aranjman edən adam bir müddət yadıma gəlir, Vaso idi də. Vaso, Vaso. Demişdim, mən çəkmişdim. Demişdim, yox, burada Təranənin zəhməti var. Yox, Vaso klip çəkmişdi ona. Özümə yazdığım gəlir. Klipdə də özü masanın üzərində o klipi, amma o elə uğur qazanmamış. Ondan sonra riskanır, amma klipi mən çəkdirmişdim. Yəni növbəti, bir üzr istəyirəm, Günəldən danışaq sonra növbəti. Günəlin növbəti uğurlu işi olmadığına görə elə pişik qalıbdı deyəsən. Mən belə düşünürəm bir prodüs olaraq. Əslində iş görməyə çalışdı. Amma görünür ki, onun qədər rezonans yaradan bir işi olmadı ki, bugünə qədər də pişik Günel kimi qalıbdır. Arxasınca mən Kərim Abbasovla çalışdım, yəni sıfırdan qaldırdım. Arxasınca Rəqsənə artıq... Kərim də siz sıfırdan qaldırmışsınız. Bəli, demək olar ki, düz Nisa Qasımova ilə klip təqdimatı falan eləmişdim, Nisa xanımın tələbəsi kimi. Amma ardınca bütün işlərin hamısını mən eləmişdim. Bu işlər hamısı Rəqsənə İsmailova ilə əvvəl olub da? Bəli, daha sonra Rəqsənə İsmailova ilə çalışdım. Artıq inanımı mahnısı tutmuşdu, bir vəfa mahnısı tutmuşdu. Məndən işləyəndə artıq mən səni görmək istəsəm, ara gələm, o bilər, mən bilərəm. Və bir çox mahnılar. Şəfa stadionda konsertini mən təşkil elədim. Rusiyada, Moskvada konsert oldu, Sankt-Peterburqda konsert oldu. Hamısının təşkilatçısı, prodüsörüm.
mən idim. Daha sonra Günay İbrahimli. Arxasınca Günay İbrahimli ilə çalışdım. Və Günay İbrahimli ilə... Elşad Xosey ilə duyeti zamanı. Ən birinci Elşad Xosey ilə duyeti olubdur. Günayın ilk adımları, bəlkə də hər kəs məndən razı olar, çox uğursuz olurdu. Bir neçə dəfə cəhd göstərdi. Onda təranə deyildi. O hansısa prodaksiyonla müqaviləsi var. Ən birinci iş 2009-cu ildə Elşad Xosey ilə duyeti idi. Arxasınca gəldilər, bir ərarvat var idi. Anarın yadındadır, ya yox, Günay ilə Nazim Səmədovlar. Gəldilər, ona sərmayə yatıran xanımın bir az beynini yedilər ki, biz o pula partlayış eləyərik, belə eləyərik, elə eləyərik. Təxminən 2 il biz ayrı olduq, mən təzədən yenidən Rəqsanə ilə çalışdım. O 2 il ərzində demək olar ki, heç nə eləmədilər. Düzdür, Göhər Həsənzədədən mahnılar almışlar, o mahnılar üçün mədə tanınmadı, işıq uzuz görmədi. Daha sonra təzədən bir daha üst tutdular mənə, amma o dönəmlərdə bircə dənə Günayın çalışdığı Eurovision seçim turlarına qatılmışdı. Orada da 5-liyə qədər, yoxsa 7-liyə qədər gəlib çıxmışdım. Həminin Nigar Cəmalın Eldar getdilər. Ondan sonra təzdən 2013-cü ildə, 2012-ci ildə yenidən biz Günayla çalışmağa başladıq. O dövrlərdə artıq, amma paralel yenə də, mən Rəqsanə işləyə Günaya dəstək olurdu. Məsələn, səndən öncə, səndən sonra mahnısını Pərviz Mahmudovdan, izlər mahnısını Pərviz Mahmudovdan mən onlar üçün təqdim elədim. Arxasınca mən sənə inanırdım, artıq birlikdə idi. Sən arxasınca Deonun adı nədir, arxasınca... Sizlə bərabər olun. Hamısı mənim. İndi mən bir sual verəcəm. Bu qədər adamlar sadaladınız və çalışdığınız müğənnilərlə hal-hazırda münasibətiniz yaxşı deyil. Demək olar ki, hamısı ilə. Yox, demək olar ki, hamısı. Günel ilə münasibətim çox yaxşı idi, ta ki, ayrıbada veriliş aparırdı. O verilişdən onu aparıcılığına görə, yəni, bir az narahatçılıqlar olmuşdu ki, sırf müğənnilik... Lahiyyəsin idi. Ondan sonra, yəni, aparıcı kimi orada daha çox mən tanıdım. Məndən öncə Günel aparırdı. Siz də görmüşsünüz. Sonra məni dəvət elədilər, yəni, mən olmayacaqdım, Firəngiz olacaqdı. Məsələn, kimsə başqa bir adam olacaqdı. Yəni, təklif məni qanə elədi deyən, mən razılıq verdim. O, məndən incidi ki, sən mənim layihəmi niyə razılıq vermişsən? Ondan sonra incidi. Sonra bir söhbətdən mən əsas, mənim başıma gələn bu işlərdə o çağırılmışdı bir idarəyə. O, bu mətbuata media sızdı elə öz vasitəsilə, özü dostlarına demişdi, saç ustasına falana. Media sızanda başladı ki, dedilər ki, biz filan idarəyə çağırılmışsınız. Tərani ora çağırılmışsa, mənə nə adiyyatı var? Ay, soğan yeməm sən için niyə gönür, qarğa məndə qoz var demək. Əgər deyirsən, sən axıra qədər dey. Axıra qədər deysəydin, mənə haradasa yardımcı da olardın. Sən özü təmizə çıxartmaq üçün tərani atdın çamura, özü elədin təmiz kağız. Ondan sonra mən onun əlaqələri kəstim. Çünki insanlar öz adını təmizə çıxartmaq üçün başqasını ləkələməyə çalışmamalıdırlar. Ona görə əlaqam kəstim. Günayla necədir münasibətlər? Günayla əslində mənim münasibətim çox normal idi. Biz barışmışdıq. Sadəcə Günaya sərmayə yatıran xanım, ondan anarın sözünə qüvvət pullarını ala bilmədi geri. Nuray xanım Əhmədova. Ona yatırdığı pulları geri almaq üçün bir neçə yerlərə şikayət ərizəsində müraciət edəndə Günaydan pul ala bilmədi. Bəli, ala bilməyibdi. O pulları geri tələb eləyəndə... Günay bu dəqiqə ən bahalı mahnıları oxuyan, ən bahalı aranjırovqaları elətdirən, gündəmdə olan yəni... Günay məndən incidi ki, o da dolayısından gəlib söz çıxıb ki, mən niyə Nuriyyə xanıma şahidliyə eləmişəm. Hələ mən sevinim ki, Nuriyyə xanım gedib hətta məndən şikayət edə bilərdi. Səhv deyirəm, Anar, bizim başımıza çatlayır. Anarın bir gözəl sözü var, deyir, müğənni uğur qazananda deyilər, ha olsun bu müğənniyə. Amma müğənni uğur qazanmayana deyilər, bir düzüməli Təşəkkürsüz olan biz oluruz. Solanda bir prodüsür onu saldı pis yola. Nətər olur, pis yola. Günay ilə də münasibət yaxşı deyir, Günay ilə də Rəqsanə, Kərimi də bilir. Mən niyə şahidliyi eləmişəm Nuriyyə xanıma? Yəni, hələ mən yaxşı, mən sözüm orada yarım çəkəcəm, şükür edeyim ki, hələ Nuriyyə xanım deyə bilərdi ki, mən pulları tərhanəyə verirdim. Hələ məndən tələb eləyə bilərdi pulları. Mən məcbur... İndən sonra inanmıram, Nuriyyə xanım mərt qadındır. O bilir nə var, nə var, amma ola bilərdi. Mən həmişə həyatda ideyaları, özümə qarşı mənfi olan şeylər, ideyaları... Bir sözəndə hələ bizim duzu yoxdur tərhanə xanım, hə? Daha sonra... Rəqsanə, Kərim. Onlar da ki, valla, mən bir sizləcə, yəni bu iş yoldu. Bayaq Elçin mənim danışırdı, deyir ki, şəxsi həyatı qatmamaq. Yəni, şəxsi həyatın qatışmağında problem oldu. Yəni, biz şəxsi həyatla bağlı alınmamağını mən kənara qoydum. Sadəcə onlar mənə olan maddi borçlarını bugünə qədər etiraf eləməyə nə cəsarətləri çatmır, nə də o pulları qaytarmağa cürətləri çatmır. Rəqsanənin nə qədər borcu varsa? Rəqsanənin mən illərdir bunu demişəm. Yəni, 17 min dolar bir idi, 6 min dolar bir idi. Ondan 1500 dolarını qaytarmışdı. 21.500 dolar birdi, bugünə qədər qaytarmayıb. Bu məbləq necə belə şişmişdi? Siz bu sərmayəni oraya yatırmışsınız, yoxsa? Yox, yox, yox. Yoxsa burada sərmayə deyilməyib, o niyə yığılı belə? Yox, yox, yox. Maaşı ümumiyyətlə saymıram. Maaşları çoxdan silmişəm. Maaşları 5 minə yaxın borcu vardı mənim faizlərim. Onları ödəməmişdi, onları silmişəm. O bəsində məbləqdə o boyda şişmişdi? O məbləqlər birinci dəfə 2000...
2006, 2007-ci il idi. 2006-cı il idi də. İlk dəfə Range Rover markalı avtomobil alanda 2 ayında onun leasingini ödəyə bilmirdi. Siz ödəmişsiniz. 2 ayını elə bil mən başqa adamdan götürüb ödəmişəm. Yəni mənim özümdə o pul yox idi. O indi danışır. O borcu qaytarmadı, qaldı. O borcu mən ödədim. Bəli. O inanırsınız o pul götürdüyüm insanların ikisi rəhmətə gedib. İndi 21 min. Biz rəhmətə getmirlər ki mən ödəməyəydim o pulları. 21 min nə qədər? O 7 min oydu. 10 mində bacısı Türkiyədə həbs olunanda bir başqa bir adamdan 10 min pul götürdük, verdim, getdi. Və o pulda baxdı. Kərimin nə qədər borcu var sizə? Kərimin hal-hazırda 8600 manat qalıb. Manat. Bəli. Nə qədər idi ki? 10500 manat idi. Yavaş-yavaş. Bəli, qəlbi nurun vasitəsilə 501 ödədi, 1001 ödədi. Bir dəfə köməkçisi Məhərrəm var idi. Onunla göndəribdi və 8600 manat qalıb. Bilirsiniz, bax görürsünüz, hamısı gəlir. Şəxsi münasibəti. Şəxsi münasibəti işə qatmaq. İnsan ümumiyyətlə hər hansı bir sahədə olursanız, o belə bir şey var da, deyir ki, el arasında belə bir söz var, deyir, bütün kartlarını açmamalısan. Yəni, deyir, dostuva sir vermə ki, dostunda dostu var. Yəni, bu şəxsi münasibət, yəni, ailə, bu uşaq, bunlar ümumiyyətlə, təkcə prodüserdən söhbət edin. Yəni, sən normalığı göstərməməli imiş. Bəli, yəni, ancaq işi ilə, hərə öz işi ilə məşğul olmalıdır. Yəni, bu bütün davalar, qırğınlar ancaq ondan irəli gəlir, bəli. İş barəsində, bax, efirdə olanlar, yəni tanınmış prodüserlərdir, Anarda, Təranədə, yəni, amma indi baxırsan ki, çoxları nə problem olur, ancaq gəlib evdə ailəsini görmür, prodüserə deyir ki, hanı mənim ailə. Nə bilim, sənin ailəndən xəbərin yoxdur prodüserin eləsin. Danışacaq, birazdan danışarıq. Yəni, belə şeylər var. Hörmətli televiziya tamaşaçıları, şəkillər təqdim edəcəm Anar Mədətov və Təranə Səmədovayam. Və bir sual verəcəm, o şəkillərə cavablar verərsiniz. O sənətçilər. Verilişimizin sponsoru Elmet Tibb Mərkəzi. Elmet Tibb Mərkəzi tibbin bütün sahələri ilə xidmətinizdədir. Elmet Tibb Mərkəzində müasir laboratoriya və diagnostika bölmələri fəaliyyət göstərir. Burada fəaliyyət göstərən fizioterapiya şöbəsində siz elektrotoklarla müalicə, iynə batırma, massaj və zəli terapiyasından yararlana bilərsiniz. Elmet Tibb Mərkəzində çalışan peşəkar həkimlər terapiyanın bütün sahələri ilə yüksək səviyyədə fəaliyyət göstərirlər. Stomatologiya şöbəsində isə həkimlər müasir stomatologiyanın təqdim etdiyi bütün metodlardan istifadə edərək yüksək səviyyədə xidmət göstərirlər. Elmet Klinikasının cərrahiyyə şöbəsi müasir texniki avadanlıqlarla təchiz olunub. Burada plastik və ümumi cərrahiyyə əməliyyatlar çox yüksək səviyyədə aparılır. Elmet, müasirliyin və keyfiyyətin kəsişdiyi bir məkan. Təşəkkürlər sponsorumuza. Sevgi yoxdur, inanmıram, yalandır abi. Gecələri pərvanə başıma dolandı abi. Tənha qalmışam gör nə zamandı abi. Sevgi yoxdur, inanmıram, yalandı abi. Döndürdü her anımı sanki bir aleme döndürdü.
dolandı abi, dolandı abi. Tenha kalmışam gör ne zamandı abi. Sevgi yoktu inanmıram yalandı abi. Geceleri pervane başıma dolandı abi. Sevgi yoktu inanmıram yalandı abi. Başıma dolandı abi. Tenha kalmışam gör ne zamandı abi. Sevgi yoktu inanmıram yalandı abi. Ay sevgi yoktu inanmıram yalandı abi. Geceleri pervane başıma dolandı abi. Tenha kalmışam gör ne zamandı abi. Sevgi yoktu inanmıram yalandı abi. Teşekkürler. Teşekkür Anar Vedatov, bu mahnı sizinle işbirliği olanda yazılıb. İlk. Mahnın yazılanda ve efirlere çıkaranda məqsəd nə idi? Yani Elçinin hansı yöndə işi çox olsun? Yani bu şanson mahnıları demək olar ki Elçində yox idi. Yani bəstəkar mahnıları oxumuşdu, xal mahnıları oxumuşdu, aşıq mahnıları oxumuşdu, klasik mahnıları oxumuşdu. Şanson yani elə tərzdə mahnılar yox idi. Üstəlik də bu abi bilirsiniz, biz onu eşitmişdim mən onu Kənangildən, o cavan uşaqlardan. Elə oldu ki biz onlarla bir dil tapa bildik. Onlar bizə bu mahnını doğrudan da belə hədiyyə elədilər. Və sağ olsunlar, yəni yardımçı olub, balalıdır. Elə Kənangil, o özləri eləyiblər. Bəzi sözlər var idi ki, orada onlar sırf cavanlar üçün yazmışdı, o xala deyik, bana deyik. Balali sağ olsun, meyxanaçı Balali. O gəldi, sözləri dəyişdirdi. Seymur bizim Niyel Orkestrin rəhbəri, elə demək olar bütün uşaqlar, aranjrovkanı bir günün içində elədi. Ən birinci işimiz oldu elə Elçinə. Mahnını yazdırdıq, klipi çəkdirdik, Türkiyə Elçin getdi istirahətə, bunun promosiyonu getdi. Anar müəllim, prodüsör müğənni ilə haçan yollarını ayırmalıdır? Artıq hiss edir ki, yollar... Təhli götürüldüsə uca ayrılmalıdır. Ayrılmalıdır. Onda... Deməli, onda belə çıxır ki, Yaşar Yusufla, Samir Piriyevlən, Nata ilə, Sevda Yahyayeva ilə pərdələr götürülüb. Yox, mən sizə bir dənə söz deyim. Pərdə götürülüb. Nataya mən vəsait qoymuşam və o pulumu götürmüşam. Və Nata ilə mən düşmən deyiləm. Ondan sonra ayrılmış. Sevda Yahyayeva ilə də mən düşmən deyiləm. Sadəcə Yaşar Yusufla da mən düşmən deyiləm. Sadəcə Yaşar Yusuf efirdə söyləmişdi ki, artıq dövlət işinə keçəcək. Başa düşdünüz, o dövlət işinə keçdiyinə görə belə bir məsələ var idi. Bilmiyorum, nəfəs sən də işitmişdin də. Elə bir məsələ var idi. Ona görə yollarını sayılır. Yaşar dövlət işində işitmişdir. Yəni, istəyirdi keçsin. İndi bilmirəm, keçdi, keçmədi. O vaxt istəyirdi nəqliyyata, nəsə. Sizdən sonra Kazım Sübhanla işlədi axı. Karantinə düşdü. Onda görə görə karantinə. Bir də bir şey var ki, yəni işlədi, mən demirəm ki, mən həmişə deyirəm, məndən sonra kimlə istəyirsiniz işləyin. Normal insanla işləyin, kişi ilə işləyin və bilin ki, sizə nəsə gətiriləcək. Amma Anar Mədətovun yaratdığı hitlərlə oxumaqla, qardaş, sonra da oxumaq, bilirsiniz problem bizdə nədir? Məsəl üçün, Kazımcan, düzdür, bağışladım Roza, o mənim canımda glukoza. Mən musiqi savadım var, mən notu da bilirəm, basgitarist olmuşam, hər bir şey. Bizdə problem odur ki, tez qaçırlar, ona şey eləyirlər. Ya da Napriya Kazım oxuyur, sən ne gördüm, sən də, mən də, onu Kazım, Aypara, Vagifin məktəbi olur. Qaçırlar, tapırlar, qara basmadı, əndirə basmadı, onu tapırlar ki, bir də mənə elə bir şey düz gəlmir axı. Başa çürsünüz, kopyanı eləməklə deyil də, o qədər cavan uşaqlar var ki, valla, biz bunu ilə elə uşaqlar tanıyırıq ki, oturub elə kitlər yazırlar ki, cavan uşaqlar deyil. Niyə özə çıxmırlar, Anar məhəm, niyə çıxmırlar özə? Valla, niyə fikrin verin son vaxtlar bizim bütün populyar müğənnilərimiz hamımız cavan bəstəkarların mahnıları. Müraciət edirlər. Biz haradan tapaq? Aytəran. Biz haradan tapaq? Müraciət edirlər bizə. Özləri isə müraciət eləsin. Biz haradan tapaq? Məsələn, Elçin tanıdığı haradasa bir qıraqdır. Başqaları müraciət edəcəklər, hər kəs pul istəyəcək. Kim pul istəyir?
pulu istəmir. Nəfəs gənc müğənnidir. Nəfəs özü etiraf eləsin ki, nəfəsdən kim... Nəfəsin mahnıları populyarlaşmasaydı, çağıracaqdı, sizə maraqlı olacaqdı. Nəfəs axı populyar olmasaydı, harada olacaqdı? Nəfəs az pul töküb efirləri mahnıları populyarlaşdırmağa çıxmaq üçün. Nəfəsin elə çıxdığı yer nə qədərdir? Hara pul vermişsən, ay nəfəs? Başqa kanallar. Efirə, yəni mən pul xərcləməmişəm. Heç paket almamışam da, hə? Yox, heç paket almamışam. Yəni, olubdur ki, bir dəfə, iki dəfə vermişəm digər kanala. Amma bura demirəm, başqa kanallara. Başqa kanallardan sıxdım. Yox, yox, bura yox. Burada başqa digər kanallardır ki, sağ olsunlar, özləri çağırıblar. Amma bir kanalda bir veriliş var ki, o mənə dedi ki, şəxsən, bilirəm. Mən özüm də hansı müəllim üçün pullar ödəmişəm də, yəni bilirəm. Bax, indi zaman gələcək ki, o verilişin o aparıcısı məni çağıracaqdır. Yəni, mən bunu gözləyirəm. Məlumi qoymuşam, bunları deyib də gözləyirəm. Nəfəsin bir dənə sözünü kəsirəm. Onu da o pul sistemasını yaradan, elə bizim içimizdən olan adam getdi, oturdu və o şeyi yaratdı. Axırda nə oldu? Axırda qaldı çöldə, qapının o tayında. Hamı da istedadlı uşaqlar qaldılar belə. Genə də bir tər, bəzi kanallar elə space daxil olmaqla o uşaqları dəvət elədi. Amma sən neynədən? Hamı da indi səni demirək, Allah rəhmət eləsin. Lənət eləsin. Sənə ləhnət olsun atova, nəslivə, köküvə. Bilsiniz nəyə görə? Çünki o elə olmaz. Sən bunun içində və var insan gəlir bir producer kimi, bir to produce kimi, onu qanan kimi, sən gəlmirsən onun ən aşağı təbəkəsindən başa düşürsən, düymə, nasqı, nə bilim, əqqabı bağlamaqla gəlib çatmışsan, sulçayla da düşmüşsən ora, niyə elə? Valla birincidən... Başa çıxırsınız, hər bir şey şərait yaratmaq lazımdır, başa çıxırsınız. Anar bəy, birincidən... Məni düz başa çıxırsınız, bu gəncdir, çağırmalıyam. Neçə yaşı var? 40-a yaşı insan... Bunun pakalenyası gəlir. Bu insandan sonra, bundan sonra gələn pakalenya gəlir, 30 yaşlılar. Bəlkəm düz demirəm, hörmətlə, sənin millətindir də, nə fərqi var haralıdır? Sənin milləti. Amma bizim düşmənlərimiz, üzr istəyirəm, bizim düşmənlərimiz elə eləmirik. Bizim düşmənlərimiz gəlir, demirik, Leyminə, Kan, Stepanakert, nəsə, Xankəndi. Demir, xayəs deyir, ta, so, davay, bu getməlidir. Bizdə bizə haralısan, sənə nə var haralıdır? Azərbaycan pasportudur da, əli. Nəsə sözün var, deyəsə, bitir. İfana keçək. O, birincidən pul istəyib bizi efirlərə, məsələn, dəvət eləyən insanlar var ki, valla zaman keçir, özləri zəngilirlər. Özləri yığırlar ki, buyur, gəl verilişimə. Yəni, olubdur da, onu da yaşamışam. Bu zaman sənin məqsədindir. Sən məqsədivə doğru düzgün gedirsənsə, artıq sən sabahsın, sənə tələbat eranında zaten onlar səni xaişlə, minnətlə dəvət eləyəcək ki, gəl. Həm də ətrafında, onların ətrafında olanlar ki var, o atıya pap deyənlər. Onlar artıq reyting vermirlər. Bilsən, ona görə xalqın içindən çıxan deyirlər. Yəni, bizim xalqın xarakteri, nə, mentalitetə, yəni bunu ucuzlaşdırıblar bu temaları, bu terminləri. Mevzuları. Bəli, amma ona uyğun olmayan insanlar da onların ətrafında, o dediyim kimi. O gülür ona. Onlar da reyting verməyəcək həyatı bu. Bizdə bu ulduz xəstəliyi, biraz bu mən, burası bu təkəbbürlüyü qutarmaq lazımdır. Cavabdan sual doğur, amma Anar müəllimə sizə bir sualım olacaq nəfəsin ifasından sonra, icazənizlə. Gəl nəfəsin.
Hər nəfəs, təşəkkürlər. Həqiqətən Tərinə xanım, nəfəs hal-hazırda bir belə dedi, Laura dedi də bir yemdir də bir prodüser üçün. Götür işdə qazan. Bax indi görürsünüz. mən bir söz deyim. Röşənə düşmək eləməsə məni. İndi bir dənə söz deyim. Yəni hər şeyi prodüserin boynuna atırıq ki, hər şeyi o eləyir, bütün hər özündə şey. Özündə də amma insanın, bəli, müğənninin öz ümumiyyətlə insan həyatda prinsiplərlə yaşamalıdır. Ki, yəni mən buna çatmalıyam. Bax, bu nəfəsi mən çoxdan da tanıyıram və ümumi dostlarımız da var. Çox məclislərdə bir yerdə olduq. Mən görürəm də, bayaq da bir söz dedi. Dedi, o aparıcı vardı ki, məni dəvət edir, amma o yalvarır, məni dəvət edəcək. Yəni, o, bilirsən, prinsipi var insanın. İddialıdır, bəli. İddialıdır. Və həqiqətən də, dedi, müğənni olacam, oldu. Görürsən, çalışdım, doğrudan da, yəni, asan gəlmədim mən. Doğrudan hamı elə olub. Hamı elə olur. Mən özüm də amma bir şey var da üçün. Yəni gəl bunu qəbul eləyək ki, asan gələnlər də olur. Bayaq nəfəsini ifasından qabaq dedim ki, sualım olacaq. O nümunə çəkim Eltonu sizlə işbirliyi oldu. Sonra bitirəndən sonra mənə bir siz hansı məqam maraqlıdır? O sizlə işbirliyi şərtisiz Təranə xanımla olsun, qeyri bir başqasından olsun. İşbirliyi bitən kimi gedir başqa prodüsora üst tutura. Yəni o nə deməkdir? Ümumiyyətlə yəni siz vallahi, mənim işlərimi görə bilmirsiniz, görə bilənlə işləyim. Mən onların yaradıcılığıyla məndən sonra olan yaradıcılığa heç maraqlı deyil. Amma maraqlı olsa da olmasa da amma yəni gündəmdir də izləyirsiz, görürsüz. Yəni bu adam oxumuram. Siz nəyə görə? Heç kimi oxumuram. Səbəbin, kitab oxumağı çox istəyir, çox üstün tuturam. Mən düz başa düşün. Yəni, məndən soram gedəni, laf yaxşı. Tək ki, qoy çox prodüserlər olsun ki, belə bir problemlər olmasın. Hamı bir-birinə işləsin, hamı da bir-birinin ünvanına yaxşı sözlər desin. Amma bir şey yadınızdan çıxartmayın. Bu 10 milyon əhali, hər kəs hər bir şeyi bilir. Kim, kimdir, kim nə bacarır? Kim nəyə qadirdir, kim bu ad maskası ilə altdan nə iş görür, kim neyinir, başa düşürsünüz. Ona görə mən oturum deyim ki, mən yaxşı idim, mən nə ki soran pisdir, mən luçu pis olum, qoy o yaxşı olsun. Onsuz da bu ətrafdan ruzunu verən Allahdır, başa düşürsünüz. Mən hər zaman demişəm, ruzu əgər mənim ayağımda yazılıbsa, mən çörəyimi yiyəcəm. Əgər bitki ki, mənim ağlım varsa, mən pis yola düşməmişəm, başa düşürsünüz. Balaca o konfetlərdən istifadə eləmirəm, nə bilim, o antidot vurmuram, başa düşürsünüz, yalandan bədəmi şişirmək üçün o cizgi şeylər vurmuram ki, efirdə qəşən görsənim. Mən itaq qəşən görsənim. Prodüserlər də vurur, yəni o sırf o işlərlə mənə lazımdır, mənə lazım ki, iş birliyi olsun, yaxşı olsun, mənim müğənnim təlabatı olsun. Mən sırağın içində bir dənə vuran bir dənə mən olmuşam, sən kimi söz atırsan, dur dalaşırım. Təlabat, yox, mən prodüserdən yox. O başqa şeylər deyirəm, mən başqa tərəfə çevirdim. Müğənniyə olsun ki, nə qədər bizim başımız qarışsa, işimizlə, o qədər biz o dedikodudan uzaq olacaq. Bu sizin şəkillər, siz seçin və fikirlərinizi bildirin. Orada olan ifaçılar kimlə çalışmaq istəyərdiniz, kimlə ümumiyyətlə çalışmarsınız bu olduğunuz dönəmdə? Və niyəsi? Aha, Telli Borcalı. Telli Borcalı artıq Azərbaycan xalqı ilə çalışır. Ona mənlə tərənə lazım deyil. Başa düşürsün, onun sənəti artıq bu insanı demək olar ki, Azərbaycandan da kənar sevirləri. Telli deyir ki, aya gələyirəm, gələyirəm. Tacir Şahmaroğlu bu həqiqətən, bunun o Qarabağ şikəstəsi uşaqlığıda oxuyub. Yəni, bu artıq tarixdir, bu insan tarixdir. Niyan Salami. Yəni, Niyan Salamiyə ağır adamdır. Ağır adamdır, özündən tez çıxan adamdır. O vaxt Piriyevlə, onlar nəsə açandan mənlə elə sözlər demişdilər ki, buna ki, düz mənim evimin qabandı, o Türkiyədə evimin qabandı, kafa açırlar. Niyan mənə gəlib deyir ki, məndən bir-iki dənə mənim orada qonaqpərvərliyimi gördüm, dedi. Bir də Moskvada bir dəfə biz problemə, Niyan problemə düşdüm. Mən fotoqrafa başa saldım ki, Azərbaycandan gələn müğənniyə Anar Mədətov olan yerdə sən pis baxa bilmərsin. Yəni, hörmət elə nətər ruslara, fransuzlara eləyirsən, elə də bizimkilərə. Ona görə soram çöndü mənə dedi ki, Sən başqaymışsan, mənə ayrı informasiya vermişlər. Və onda komanda var. Onda sırf komanda var, köməkçi komandaları.
Yani o kulinardır, o bilir hara duz tökme, hara biber. O işin biləndir. Nurlan Əzbəli, bu da simadır. Sadece Nurlan Əzbəli'nin bir dənə problemi Naxşı odur ki, bu insanın familiyası Azərbaycanda demək olar ki, çox tanınmış familiyadır. Və bizim problemimiz odur ki, biz bir-birimizin qohumlarına dəstək olmuruq. Biz soram, öləndən soram deyirik ki, mənə dəstək edin. İtirəndən sonra. Üzeyir, yeganə insandır ki, YouTube kanalının qızıl kartı var. Bəli. Yaxşı oğlandı. Tərbiyəli oğlandı. Çox qabiliyyətli, tərbiyəlidir. Və ən ağıllısı odur ki, başın aşağı salıb öz işin görən adamdır. Və o demir mənə prodüser, o özü musiqidən, hər bir şeydən başı çıxdığına görə yanına sırf götürüb komandanı və demir. O deyir, komandamdır. O sırf demir. Və öz işin görür. Bəli, komanda şəklində. Ağıllı, yəni heç bir şeyə fikir verir, heç bir adamla da diskusiya getmir. Nömrəni də dəyişdirəndə bir dənə SMS yazar ki, bu nömrədəyəm, axtarsan. Başa düşürsünüz, yəni hörmət adama saxlayandır. Çox, həm də həm yerimizdir, canımızdır. Aşıq Əli, Aşıq Əliyə lazımdır. Sənəti superdir, hər bir şey. Amma son layihələri, duet layihələri... Samirə ilə duet. Mən ayrı cür eləyərdim. Necə eləyərdiniz, məsələn? Onu demək olmaz. Onu deyilsəz, gözünə qədər akulalar oturub gözləyir. O deyir. Amma sənəti superdir. Demək, prodüsərə ehtiyac var. Təbii ki. Bəyaz gecələr. Bu insan, yəni, Radio Saran vasitəsi ilə çox tanınmış idi. Səyyad Əlizadə. Səyyad Əlizadə. Valla, yaxşı insandır. Amma bu adamın poyuzdu gedib. Yəni, prodüsör də olsa, ona heç bir köməkli eləyə bilməz. Yox, buna prodüsör ehtiyac yoxdur. Bu insan artıq... Qatarı gedir. Onsuz da, yəni, bu insanın qatarı biz nəyə görə gedir? O populyar... Prodüsör qatarı ola bilər. Sənət. Yəni, sənətdən söhbət getmir, ha. Sırf prodüsörlükdən deyirsiniz, yəni, o qatar gedib. O qatar buna lazım deyil, başa düşürsünüz. Bunu obje tutduğu o vaxtlar var idi, bəyaz gecələr. O indiyənə qədər, o bəyaz gecələrə qədər partladıb. O bu bəst ona. Başa çürsünüz. O nadir bayramlı ki görür. O qara gözlərini, o indiyənə qədər o mahnı, o kitdir onun üçün. Başa çürsünüz. Torsam bu insan üçün. Müşabə Ələsgərli. Gözəl xanım, gözəl müəllimə, gözəl biznesmen. Yəni, business lady demək olar buna. Bu insanın çox ağıllı qadındır. Və mən arzulayıram ki, nəfəs, sənin də bu xanım kimi pulu olsun. Düzdür. Amma bilmirəm nə istəyir. Bilmirsən, amma bu insan pis işlərlə məşğul. Sadəcə öz əziyyətinin bəhrəsini görür. Öz səsin, öz səsin bəhrəsinlə qazandığın pulun biznesə qoyub və gələcək həyat çox ağıllı xərcləyib də yəni qazancını. Mən işdiyimə görə hətta bina tikilişi ilə də məşğuldur. Valla nə istəyir eləsin, yəni ağıllı qadındır. Mən onu xətəni çox istəyirəm. Hər kəsin özünə versin, ona da çox görməsin. Kimdir anam əlim? Paladenik. Əlikirəm Bayramov. Bəli. Bu adam əla yolluğu var. Və bu adamın da super insanda, desin, gülsün, yorğun da olsa. Elə olub ki, biz bu adamla Sibir, nə bilim, Moskva, belə uçmuşuq. Bu adam belə eləmir, elə gözünü açırır, nə qayrısa, belə maraqlı şeylər. Yəni, bu insan da o mahnısı var idi o vaxtlar. Əsrin gözəli, kimdir bu gözəl? Əsrin gözəli ilə partlar. Biz o vaxtlar... Partladan adamlar var, ha. Yəni, bunlar bu cəsə sıxdırsız harada nəyə tutuzdurublar? Toy biznesi. Bəli. Və toy biznesi ilə bunlar onsuz da deyirlər ki, biz bu cəsə onsuz da toy biznesimizdən pulumuzu qazanırıq da. Yəni, Anar Mədiyyatov gedib neyinəyəcək orada? Elçin mahnısıydı. Yəni, bu adamın heç marağı da yoxdur. Elçin mahnısıydı o. Elşad Qarayev. Yəni, çox yumoristik bir insan. Çox yumoristik bir insandır. Gözəl sənətkardır. Yəni, öz sənətini gözəl bilir. Mən ilk dəfə gördüm ki, buna bir mahnı yaxınlaşdılar, istədilər, bilmirəm hansısa mahnı. Deməli, o bar Naxçıvanı götürüb, o rayonun adını ora yazıb, oxumuşdu. Adam gəlib demişdi ki, qardaş, ömründə bizim rayon haqqında mahnı olmuyub. Sən gözəl müğənnisən ki, belə bir mahnı yazmışsan, naxadı. Var, Elşad Qarayevdə olan. Bravo, Elşad Qarayev. Yəni, gözəl... İnsandır, gözəl insandır. Bu da insan, yəni Elşad Qarayevın da öz pərəştişkarları var. Eldəniz Məmmədov. Gözəl müğənnidir, həqiqətən. Yaxşı müğənnidir. Yaxşı da talantlı da uşaqları var. Mən baxıram İnstagramda. İstedatlı uşaqları var. İstedatlı çox uşaqları var.
Yəni muğam müsabiqəsinin laureatı olub da. Bu yox. Xalqımızın birincisi olub. Qalibi olub. Qalibi olub. Bəli. Ondan əvvəl də Eldəniz Eldəniz idi. Eldəniz idi və gözəl ifaçıdır, gözəl də oxuyandır. Bilirsiniz mən nəyə görə deyirəm bu insan muğamdır. Yəni mən burnumu o deyir, o deyir əgər başım çıxmırsa muğam ifaçısıdır da demək olar ki. Bəli, bəli, xanəndədir. Xanəndədir. Mən yəni muğamı elə də yaxşı bilmədiyimə görə, yəni mahallar bilirəm hansı muğam üstə gedir. Amma bu biznesi bilmədiyimə görə mən heç nə deyə bilmərəm. Mənə düz başa düşün. Mən yalandan deyim, hə, buna da prodüser lazımdır. Niyə? Deyir, qardaş, götür elə, nəyiniyim? Gözəl şərhə görə təşəkkür edirəm. Təşəkkür edirəm. Amma Anar müəllim, oradakılardan kimdən işləyərdiniz? Valla, oradakılardan bilirsiniz kimdən işləyərəm? Əli ilə, Əli ilə, həqiqətən, bir də telli borçalı ilə. İşləyərsiniz. Allah haqqı işləyərəm. Verilişimizin sponsoru Elmet Tibb Mərkəzi. Elmet Tibb Mərkəzi tibbin bütün sahələri ilə xidmətinizdədir. Elmet Tibb Mərkəzində müasir laboratoriya və diagnostika bölmələri fəaliyyət göstərir. Burada fəaliyyət göstərən fizioterapiya şöbəsində siz elektrotoklarla müalicə, iynə batırma, massaj və zəli terapiyasından yararlana bilərsiniz. Elmet Tibb Mərkəzində çalışan peşəkar həkimlər terapiyanın bütün sahələri ilə yüksək səviyyədə fəaliyyət göstərirlər. Stomatologiya şöbəsində isə həkimlər müasir stomatologiyanın təqdim etdiyi bütün metodlardan istifadə edərək yüksək səviyyədə xidmət göstərirlər. Elmet Klinikasının cərrahiyyə şöbəsi müasir texniki avadanlıqlarla təchiz olunub. Burada plastik və ümumi cərrahiyyə əməliyyatlar çox yüksək səviyyədə aparılır. Elmet, müasirliyin və keyfiyyətin kəsişdiyi bir məkan. Təşəkkürlər sponsorumuza.
Hüseynov bir türk mahnısını hatırlattı mənə. Hansını? Deməli, özümüz yazmışıq. Sözləri DJ Roşkadı. Aranjmanında Roşkadı. Bəli. Amma musiqini özümüz yazmışıq. Yaxşıdır. Xeyir olsun, uğur olsun. Buyur Tərənə xanım, şərhlərinizə keçid alaq. Orada olan ifaçılarla. Kimlər var orada? Kimlər? Siz elə, o Anar bəy kimi siz səliqəli düzün ora bir şərh verin deyirsiniz. O qədər uzun danışmayacağım. Onlar çox hamısını təhlil elədi. Burada Aslan Hüseynovdur. Geri gəlmişkən Aslan Azərbaycana gələndə bir-iki ay mən ona köməkli eləmişəm prodüser kimi. Sadəcə olaraq onda xatun cəmiyyəti var idi. ATV-də bir neçə bir neçə verişləri tək çatıbı deyildi. Bir neçə kanallarda verişləri çıxmağına köməkliyi göstərdim. Sonra həmin cəmiyyətlə müqaviləsi bitdi deyə. Amma indi nə qədər dostuq. Sadəcə olaraq, nə bilim, mənə elə gəlir ki, bizim şobizin qaydalarına, qanunlarına uyğunlaşa bilmədi. Prodüser ehtiyacı var ya? Əslində var. Hal-hazırda var. Hal-hazırda var. Aha. Manaf Ağayev dostumuzdur. Prodüser yoxdur, Manafın yox. Yox. Yetərincə toy bazarında var, Anar, amma yaxşı bir prodüser olsa məncə daha da yaxşı işlər, daha da çox gündəmdə olar. Vasif Məhərəmli? Vasif Məhərəmli, hal-hazırda o da deyəsən işləmir prodüserla. Ehtiyac var Vasif Məhərəmli. Onu da yoxdur məncə prodüserli, yoxdur. Onun dünya brendlərinin nümayəndəsi. Dünya brendlərinin nümayəndəsi. Onun prodüser ehtiyacı yoxdur. Onun prodüser... Vaxtı ikən Vasif Məhərəmli, mən sizə bir dənə şey deyim, indi də deyə bilərəm onu. Mətani İskəndərinə ilə bir yerdə gəlmişim, mən radiosu arada çalışıram. Asif Kərimovun proyektlərdir. Asif Kərimov, hə, musiqiçi skripçi, hə. Mən onu elə tanıyıram da, yəni deyə bilmərəm ki, onun güclü bir proyektarı var. Deməli, Vasif mətanətlə gələndə, dedim ki, Vasif, sən niyə çalışmırsan da, niyə reklam üzvə eləmirsən? Çoban oğlan idi o vaxt Vasif. Mənim nəyim olasın, toylarımdan pulumu qazanıram da. Amma indi fikir verirəm ki, ən çox bu boşluqlar yanara, elə bir məhərəmliyə olsun, orucluğu olsun, orucluqda yox, məhərəmliyə olsun. O toy sezonları olmayanda haranın knopkanı basırsan, oradan Vasif Məhərəmli çıxır. Efirləri çıxırsınız. Yəni, o boyda özünə maya qoyur ki, oradan ora. Amma indi bax, istəyərdim ki, o sualı ona verəm ki, ay Vasif, bəs o vaxt deyirdin, nəyə lazımdır? Amma... Yəni, gözəl ifaçıdır. Nadir Qafarzadə, prodüsorla yenidən Rövşənlə birləşib işləyirlər, amma bir dənə məqam var ki, mən hiss edirəm ki, əvvəlki qədər ajataja səbəb olmaq olan işləyirlər. Rövşənlə ayrıldılar. Yenə ayrıldılar. Bəli. Mən bilirdim, birlikdədirlər. Nadir çox yaxşı ifaçıdır. Ərtoğruldur, deyəsən. Və yetərincə toy bazarına da girmişdi. Ərtoğrulla işləyir? Tanımıram. Çinarə Məlikzadə ilə o vaxt işləyən, indi hal-hazırda Nadir Qafarzadə. Ərtoğrul o serialda çəkilən? Saqqallı olan. Yox, Ərtoğrul da saqqallı idi da. Yox, deyil, bizim Ərtoğrul. Halit Ərgenci deyirsən. Yəni o qədər tanınmış prodüser deyil. Allah işte nə band eləsin. Ona ben inanmıram ki, Nadir Qafarzadə ona prodüser desin. Deyir. Düzdür. Deyir, Anar mən deyir. Düz deyirəm. Düz deyir. Köməkçi. Şəbnəm Tovuzlu ilə mən təxmini deyim də, 1-2 ay çalışmışam, amma o dönəmlərdə məni... Şəbnəm Tovuzlu məşhur deyil, də? Yox, məşhuruydu. Deyim də, 2015-ci il idi. Həmin dönəmlərdə bir az başına bəzi işlər gəldi deyən, ümumiyyətlə, kənarlaşdı bir neçə müddət şov biznesdən. Ona görə bizim işbirliyimiz elə yarımçıq kəsildi. Aha, növbəti. Amma çox yaxşı xanımdır, yəni hazırda da Şahanə ilə çalışır. Roza ilə mən illərdir rəfiqəli edirəm. Roza özü elə prodüserluğu yetərincə bacaran bir xanımdır, yəni ona bir prodüserə ehtiyacı yoxdur. Biz qrupda vardır, sevinçlə ibarət olan qrup. Mətanət Əsadov çox gözəli ifaçıdır, çox gözəli ifaçıdır. Amma kəşk elə ancaq ifa eləyəydi. Çox danışdıqca özünü bir az geriyə salır. Mən şəxsən onun sənətini ifa etməni çox sevirəm. Nazən xam çox gözəl, həm ifaçı, həm gözəl bir xanımdır. İllərdir Pərvizlə çalışır. Bu üç nəfərlə də heç vaxt bu dörd nəfərlə çalışmaram. Dörd nəfər kimdir? Cütlük. Deməli, bunlar haqqında şərh də vermək istəmir sizə. Yox. Elza Seyidcahan. Yox, Elza xanımla heç bir belə problem yoxdur. Sadəcə olaraq, mən düşünürəm ki, o insan... Beethovenin, Turetski marşın, nətər karantin marşı ilə edir. Yox, Elza xanım... Yəni, o tarixə yazılan bir insandır. Elza xanım... Başqa, yəni, Turetski marş, onu Beethoven illərdən yazıb, ha. Bu insan Beethovenin marşın eləndi, karantin marşı. Yəni, Türk marşını da. Belə kreativ bir insandır. Mən ona çatdırmaram onun sürətinə. Aha, bəs Təranə və Musa. Slatka yaparıçka Twigs. Mən Təranə xanımla yola geçsəm də, hətta yoldaşına yola gedə bilmərəm ona görə. Sindikal maqalınız olmuşdur. Bəs Rəqsanə xanımla da
məlum səbəb verirəm. İki dəfə şans vermişəm, üçüncü... Borcumu qaytarsın, verərəm şans. Anar müəllim, bir sual, sonuncu sual verəcəm. İstəyirəm, siz də cavablandırasınız və Tərənə xanım da. Beşlik, zəhmət olmasa deyim, beşlikdə tanınmış, Azərbaycanda tanınmış, sizin tanıdığınız əsl prodüsor deyə biləcəyiniz adlar olsun ki. Beş nəfər. Beş nəfər, bunlar həqiqətən də prodüsorlar, disk daşıyan deyirlər. Və son sualdır, bununla da verilişi bitiririk. Bax, istehsalçı kimi Vaqif Qərazadə. Vaqif həqiqətən prodüsordur. Bəstəkarlığı da var, yəni prodüsor kimi, yəni indiki, o vaxtki estradanı görüb, indiki estradanı, baxın da fikrim verin. Qızlar özləri də yola getməsələr də, görün neçə də oğlanlardır. Yəni, insan o insanı görüb. Mən o insanın xətrini çox istəyirəm. Biri Vaqif Qərayzadə. Vaqif Qərayzadə, Akşın, Manana Caparici, Kamçamol Akşın deyirdilər ona. Yəni, indi sırf olmasa da, yəni həqiqətən o insanın... Ki Akşın? Yalçın. Yalçın, üç üçün Zalə Ağayın. Cabbarov. Cabbarov. Bəli. Özün. Dörd, Anar Mədətov. Beşinci bəs? Beş. Beşdə Təranə. Beşdə özümü də çıxartsaq, tarixi də sala, toliki də sala bilərsiniz ora. Çıxartmasaq? Yəni, mən özümü çıxartsaq. Çıxartmasaq? Çıxartmasaq, belə özüm qala bilərəm. Yəni, beşdə, hə, həqiqətən. Yəni, mən bilirsiniz nə, çox adamın adını çəkə bilərəm, amma... İş görə biləcək beşlik bunlardır. Beşlik, bax, Namik yoxdur, Embrazis. Danlı moment yoxdur, mən özüm də... Amma bir vaxtlar var idi. Bir vaxtlar var idi, həqiqətən, yəni düz deyək. Özümü çıxartsaq Mədinəni salan, yəni qrup kimi var idi. Mən bilirsiniz... Var idi, yox, onun vardı. Beşlik, yetilik desəkdiniz, yetilik. Hal-hazırda... İş görə biləcək, ortalığa iş çıxardan. Ortalığa, bugündən elə beşlik. Elə bulardır. Tərənə xanım. Tərənə xanım, sizin beşliyiniz? Mən Ardıcanlarla razılaşacağım. Yəni, sadəcə olaraq, məsələn, Akşın adını niyə bu dəqiqə çəkməyə bilərdim mən? Çünki həqiqətən də camiyədən tamamilə uzaqlaşıb da, Manan önündə çalışmır artıq. Çalışmır, yəni o insanın əziyyəti. Məsələn, və yaxud bura Emin Əfəndinə mən əlavə eləyərdim. Emin Əfəndi, bax, Emin Əfəndi doğrudan həqiqətən. Nigar Hacızadəni əlavə eləyərdim. Emin Əfəndini, Roland özü məsələn xeyli vaxtı kənarlaşıbdır. O da məsələn, indi Anarla fikirlərimiz haçalana bilərdi. Yəni, mənim subyektiv fikrimdir. Doğrudan Roland da var idi, ha? Mən bunu kütləyə... Yəni, sizin sahədə də? Mən məsələn, Anarın Mədinə fikrindən razılaşmaram. Çünki Mədinə xam deməli, iddialıymış ki, müğənnə olsun illərdir. Hazırda o artıq ifaçılığa başlayır. Yəni, ona görə, məsələn, mən orada ondan razılaşmaram. Müğənnə deyil. Nigar Hacızadənə həqiqətən də baxır. Zülfiyyə Xanbabayevanın prodüsoru. Bəli, Zülfiyyə Xanbabayevanın prodüsoru illərdir. Bəs biri qaldı. Bir yaxşı prodüsor kimi onların işbirliyinə həqiqətən həsəd aparam. Anar Mədətovun özünü mən prodüsorun həddən artıq bəyənirəm. Bəs tarix Əliyev? Tarixin prodüsorunu, təşkilatçılığını... Təşkilatçılığı var. Çox yaxşı təşkilatçılığı var. Məsuliyyətlidir. İstehsalı... Bir az, yəni hazır bu qəndə daha çox işlədir. Amma indi mən demək olar ki, tarix Əliyev artıq demək olar ki, kənarlaşıb aparıcılığa daha çox meyil salıb. Aparıcılığa meyil salıb. Bir, sadəcə bir dənə tövsiyə edə bilərəm ki, yəni o aparıcılığda çox adamı qıslama. Yox, mən isə məsləhət görərdim ki, bir az kitab çox oxusun aparıcılığı üçün. Bir az dilini genişləndirsin. Təşəkkürlər hər birinizə. Tərənə Səmədova, Anar Mədətov, Nəfəs xanım, Elçin Hüseynov. Çox sağ olun, gəldiniz. Təşəkkürlərimiz var Elmədə. Müasir texnologiyanın və təcrübənin birləşdiyi tək və yeganə məkan varsa Elmeddir. Hörmətli bizə baxan tamaşaçılar, əgər sağlamlığınızda cüzi də olsa bir problem varsa, üz tutacağınız tək və yeganə məkan peşəkarların çalışdığı Elmed olsun. Təşəkkürlər Elmed, mənim isə təşəkkürüm. La Butik, Lətfə xanımın gözəl bir geyimlərindən ibarət, kolleksiyadan ibarət butik idi ki, hansı ki, Rəşid Behbudov küçəsi və Dilara Əliyeva küçəsindən kəşfimədə yerləşir. Əziz xanımlarımız, əgər siz də istəyirsiniz ki, seçilmiş olsun geyimləriniz, belə deyim də, brend olsun geyimləriniz və düşünmədən, daşınmadan gedin Lə Bütik Layə. Təşəkkürlər, Əsbə xanım. Mən də təşəkkürümü bildirirəm. Tenis Akademiyasında üzə yerləşən Platin Studiya, şəxsən Sulduza, ulduzların seçimi. Sulduz, siz də buyurub, artıq iş günü başlayıb, salonlar fəaliyyətini davam etdirir. Əziz bəylər, gedin stilinizi Sulduzda dəyişdirin. Təşəkkürlər Sulduza. Bugünlük bu qədər. Sizə ən böyük təşəkkürlər də sizə düşür. Bütün açıqlamalarınıza görə. Əsas qüvvələr prodüserlər idi, həmişəki kimi. Müğənnələr sakit. Top sizdə idi, yəni. Ateşi siz açsınız.
Davamını da kim qanimlər öz ifalarına gətirir. Hər əlin öz işi var. Hər əlin öz işi var. Təşəkkürlər. Bir şey deyək ki, müğənni prodüsersiz, prodüser də müğənnisiz olmasın. O sözsüz. Bir iş birliyi olmalı. Amma müğənni də gerək prodüser seçəndə eləsin, seçsin ki, yəni düzgün səsini. Üzünü ağ eləsin. Belə. Hörmətli televiziya tamaşaçıları, həmin vaxt bitdi. Növbəti gündə görüşəcəyik inşallah. Bəli, əziz dəyərli tamaşaçılarımız, bizə ayrılan vaxt burada, bu məqamda, bu vədədə bitdi. Qismət olarsa, sabah eyni saatda, eyni vaxtda, eyni vədədə evlərinizin qonağı olacaq. Həmin vaxtınız xeyir olsun deyəcəyik sizə. Sonda nəfəsin ifasıyla həmin vaxt burada bitəcək.